istəyirəm festivalın məhz tərkibində keçiriləcək pitching haqqında danışarsınız. Bu da məncə gənclər üçün çox mühüm bir layihədir, daha doğrusu bir layihələrini sübut eləmək üçün bir yerdir, bir şansdır. Mən pitching prosesi bizdə birinci dəfədir ki, festival tərkibində pitching keçirilir və pitching məsələ burasında ki, bəzən olur ki, bizim gənclərimizin, gənc kinematografçıların əksəriyyətinin, yəni ki, pitching haqqında informasiyası yoxdur. Biz artıq onunla bağlı mənim necə deyirlər, təqdimatlar eləməyə başlamışıq pitching ilə bağlı ki, kiminsə gözəl ideyası var, kiminsə gözəl süjeti və yaxud da ssenarisi var və bu ssenariyə maliyyə axtarır. Bu adam film çəkmək istəyir. Yəni buna görə də pitchingin yəni imkanları budur ki, bizim festival çərçivəsində ssenarist və rejissor və yaxud da ki, ssenarist, rejissor və prodüser üçlük bir yerdə pitchingdə iştirak edə bilər və əllərində olan öz layihələrini maksimum 10 dəqiqə ərzində oturan jüriyə, münsüllər heyətini, yəni o necə deyirlər, münsüllər heyəti festivalın münsüllər heyəti deyil, sırf yəni başqa bir şirkətlərin nümayəndələridir və onlar biz onlar prodüser şirkətləridir və bu filmləri ərsəyə gətirmək istəyirlər. Ərsəyə gətirmək istəyirlər ki, yəni maraqlı ssenari axtarırlar onlarda. Və o baxımdan da 10 dəqiqə vaxt verilir ki, maksimum ki, həmin o komanda, hər bir komanda ssenari müəllifi, rejissor və yaxud da prodüser və yaxud da ki, ssenarist, rejissor bir yerdə öz təqdim eləsinlər ssenarilərini. O dəqiqləşibmi o münsüflər heyəti? Bizdə yox, hazırda yox. Biz oktyabrın 10-una kimi həmin pitchingdə və Sinemobil proqramının sənədləri qəbul olunur bizdə. Yəni, oktyabrın 10-undan sonra artıq hər şey elan olunacaqdır. Bəli, oktyabrın 10-una qədər bu iki bölmədə, proqramda qəbul var və oktyabrın 5-inə qədər isə filmlərin qəbulu. Əsas müsabiqələrdə filmlərin qəbulu, bəli, oktyabrın 5-inə kimi. Aydındır. Mən təşəkkür edirəm sizə, Fəruz bəy. Oldu, çox sağ olun, təşəkkürlər. Son olaraq nəsə demək istəyirsə festivalla bağlı? Festivalla bağlı sadəcə onu demək istəyirəm ki, yəni noyabrın 14-ü, 15-i, 16-ı, 17-ci keçiriləcək festival. Yəni bu festivalın təşkilat, yəni təsisi sinema, gənc kinematoqrafçıların mərkəzidir. Bizi yəni festivala dəstək verən qurumlar içərisində Mədəniyyət Turizm Nazirliyi, Gənclər İdman Nazirliyi və Azərbaycan Prodüserlər Gildiyası da var və düşünürəm ki, gənclər bu imkandan çox rahat, yəni yaxşı istifadə eləməlidirlər.